قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. وبعد، محترم kardeşler، İbn Cemaa rahimehullah'ın meşhur kitaplarından olan Eşidənin və danışanın xatırlanması barədə Alimin və tələbənin ədəbləri kitabının şərhinə davam edirik. Dediyimiz kimi, İbn Cemaa rahimehullah kitabın 3-cü qismində elm tələbəsinin ədəblərindən danışır və onu da 3 fəsilə bölərək 1-ci fəsildə tələbənin öz nəfsi ilə bağlı olan, özü ilə bağlı olan ədəbləri zikr eləyir və bu burada da 10 ədəb qaydası gətirir və biz 2 ədəb qaydasını keçən dərsdə zikr elədik. Və 3-cü ədəb qaydasında gətirir ki, İbn Cemaa rahimehullah deyir ki, gəncliyini, elm tələb insan gəncliyini, ömrünün ən gözəl vaxtını elm öyrənməyə sərf etsin. Və heç zaman sonra kəlməsi ilə və xəyallarla özünü aldatmasın. Və bilsin ki, ömründən gedən hər bir saat elə bir saatlardır ki, onun əvəzi yoxdur. Onun qarşılığı yoxdur. Bacardığı qədər onu məşğul edən əlaqələri kəssin. Ona mani olan maniləri aradan qaldırmağa çalışsın. Ki, elm tələb etdikdə onu kamil şəkildə edə bilsin. Və gücü yetən qədər bu yolda çalışsın. Və buna görə də sələflərdən varid olur ki, sələflər elm tələb etmək üçün insanın ailəsindən uzaqda, vətənindən uzaq bir yerdə, qəriblikdə elm tələb eləməyi müstəhəb sayıblar. Çünki deyir, insanın fikri dağılmır. İnsan fikrini elmə cəm edə bilir. Və buna görə də sələflərdən varid olub ki, deyirlər ki, əgər sən elmə bütün həyatını verməsən, elm sənə az olan bir şeyi verməz. Elm sənə nə zaman az bir şey verir, əgər sən ona bütün həyatını verərsənsə, elm də sənə özündən az bir şeyi sənə verər. Və Xatib-ül Bağdadi rahimehullah Cəmiyə kitabında Nasr ibn Əhməd el-İyadi rahimehullahdan nəql edir ki, o belə deyərdi. Elmi kim, elmə kim nail ola bilər? Elmə o insan nail olar ki, o dükkanını boş qoyub, bostanını, yəni bağçasını başını buraxıb, yəni səhlənkar yaraşaraq xaraba qoyub, qardaşlarını hicr edib, tərk edib və ən yaxın qohumu ölür və onun cənazəsində iştirak edə bilməyib. Kim də bu sifətlər cəm olarsa, deyir, elmi o qazana bilər, o elmi o əldə edə bilər. Yəni, İbn Cemaa rahimehullah gətirir ki, yəni bu, baxmayaraq ki, bu kəlmədə mübaliğə var, amma məqsədi nədir? İnsanın qəlbini cəm etməsidir, fikrinin bir yerə cəm olmasıdır. Və həmçinin buna oxşar bir şey də, Xatib-i Bağdadinin nəql elədiyi bu əsərə oxşar bir şey də varid olub ki, sələflərdən bəziləri, şeyxlərdən bəziləri öz tələbəsinə əmr edərdi ki, paltarı boya ki, rəngli bir rənglə boya ki, onu yumaqla fikrin məşğul olmasın. Yəni, rəngli paltarda yəni çirk görünməyəcək, amma paltarın ağ olarsa, o səni elmdən yayındıracaq. Eyni oxşar bir mənada İmam Şafidən nəql olur ki, İmam Şafi rahimehullah deyərdi ki, əgər mən bir soğan almaqla mükəlləf olsaydım və mən bu məsələləri başa düşməzdim. Və Şeyx Salih Əl-Useymi hafizahullah gətirir ki, bəli, bu məsələ də İmam Şafinin bu sözü də bir mübaliğədir. Yəni, bunu mübaliğə olaraq deyir, şək yoxdur ki, İmam Şafinin də ailəsi var idi, İmam Şafinin övladları var idi və o da şəri olaraq onlara diqqət ayırmaqla sorumluydu. Amma burada məqsəd mübaliğədir ki, yəni insan, yəni hətta bazara gedib ailəsi üçün müəyyən bir bazarlıq etməsi belə onu məsələləri başa düşməkdə ona mane olur. Və sonra Şeyx Salih Əl-Useymi hafizahullah bu məsələni şərh edir, aşağıda deyir ki,
insanın fikri, uşaqlıq vaxtı, niyə görə Şeyx Rahimahullah deyir ki, gəncliyini, ömrün ən gözəl vaxtını elmə sərf eləsin? Çünki de uşaqlıqda insanın fikri, zehni daha güclü olur. Və zehin saf olur, təmiz olur. Və insanı hər hansı bir məşğul edən məşğuliyyətlər olmur. Ona görə Həsən Əl-Basri Rahimahullah deyərdi ki, Əl-ilmu fissığar kənnaqşi fil-həcər. Kiçik yaşda elm öyrənmək, daş üzərinə naxış vurmaq kimidir. Düzdür, bu hədis kimi də rivayət olunub, amma hədis kimi səhih deyil. Və insanın İmam Əhməddən gəncliyi barədə soruşurlar. Onun gəncliyinin necə keçdiyini soruşurlar və İmam Əhməd də mübaliğə edərək gəncliyin çox sürətlə keçdiyini bəyan etmək üçün deyir ki, elə bil ki, paltarımın qolunda bir şey idi və o yerə düşdü. Yəni, o qədər tez sürətlə keçdi. Və sonra İbn Cəmaə rəhməhullahın deməyi ki, səufə kəlməsini tərk eləməlidir. Səufə kəlməsi ilə, yəni sonraya saxlamaqla, xəyallar qurmaqla özünü aldatmasın. Və bu barədə sələflərdən varid olur ki, sələflər deyirlər ki, o sonra kəlməsi şeytanın qoşunundan bir qoşundur. İbn Cəuzi rəhməhullah deyir ki, sonra kəlməsi iblisin, şeytanın şüarıdır. Ona görə insan o kəlmədən sonraya saxlayıram kəlməsindən uzaq durmalıdır. Həsən Əl-Basri rəhiməhullah necə ki, Əbu Nəim Hilyə kitabında Həsən Əl-Basridən nəql edir. Həsən Əl-Basri rəhiməhullah deyir ki, ey Adəm övladı, sən günlərdən ibarətsən. Əgər bir gün səndən gedərsə, bil ki, sənin bir hissən artıq getdi, arxada qaldı. Və burada İbn Cəmaə rəhməhullahın gətirdiyi ki, insanın əlaqələri kəsməsi, istər insan daxilində olan fikri əlaqələri özündən uzaqlaşdırması lazımdır, istər xarici əlaqələr olsun, hansı ki, onu elm öyrənməyə məşğul edən əlaqələr olsun, bunlardan uzaqlaşdırması lazımdır. Buna da bugünkü günü, qardaşlar, misallardan biri də, yəni bugünkü günü telefon əlaqələridir ki, insanın bugünkü günü sosial şəbəkələrlə özünü məşğul etməsi və belə də elmdən özünü məhrum etməsidir. Və bəzi insanların saatları, yəni sosial şəbəkələrdə nəyəsə oxumağa və bu kimi şeylərə gedir. Və insan bilməlidir ki, onun o saatlar əvəz olunmayacaq, onun üçün təkrar qayıtmayacaq bir saatlardır. Və həmçinin yəni onunla əlaqəsi olan insanlardan bacardığı qədər onlara az vaxt ayırsın. Yəni, vacibi yerinə yetirəcək qədər onlara vaxt ayırmalıdır. Və ona görə də sələflər deyir ki, müstəhəb görərdilər ki, bir insanın elm öyrənməsi üçün qəlbliyə getməsi, vətənindən uzaq bir yerdə elm öyrənməsi müstəhəbdir. Və səbəb də o idi ki, çünki insanın fikri yayınarsa, o zaman məsələləri dərk etməkdə çətinlik çəkər. Və insanın da elm öyrənməsi, kamil bir elm öyrənməsi üçün Şeyx Salih Hafizahullah gətirir ki, insanın kamil bir elm öyrənməsi üçün onun mütləq elm üçün səfərə çıxması lazımdır. Çünki adət odur ki, adətən insanlar arasında adət odur ki, elm üçün səfərə çıxmayanın insanların ona ehtiyacı yoxdur. Kim ki elm üçün səfərə çıxmazsa deyir, insanlar onun elminə ehtiyacı olmur. Çünki onun aldığı elmi, öz ölkəsində aldığı elmi insanlar da ala bilir. Amma kim ki alimləri görmək üçün vətənindən uzaqda qəribliyə gedərsə və ağlını başqa ağıllarla cəm edərsə, alimlərlə görüşərsə, onların yanında İslam ölkələrində olan alimlərlə görüşüb onların yanında oturarsa və bununla o güclü bir elm əldə etmiş olur. Və bunu hansı ki öz ölkəsində, öz vətənində qalanlar belə şeyi dərk edə bilməzlər. Və bu, şəriyyətin ən önəmli əsrlərindən deyir, biri sayılır ki, şəriyyətdə elm yollarından ən əsası, ən köklüsü elmi tərəqqi ilə, ağızdan ağıza ötürməklə elmi almaqdır. Və bu barədə alimlər müstəqil rihlə kitablar yazıblar. Yəni, elm üçün səfərə çıxmaq barədə müstəqil kitablar yazıblar. Onlardan biri Xatib-ül Bağdadinin hədis tələb etmək üçün rihlə, yəni səfərə çıxmaq kitabıdır. Sonra Müsənnif Rahiməhullahın gətirdiyi İbn Cəmaənin zikr elədiyi ki,
elmə, əgər sən bütün həyatını verməsən, o sənə az bir hissəsini də verməz. Yəni, elm sənə az bir hissəsini verməyini istəyirsənsə, sən elmə bütün həyatını verməlisən. Və bu da nə üçündür? Çünki az bir şey elmə sərf edərsənsə, ondan heç bir şey sən əldə edə bilməzsən. Sonra İbn Cəma rahimehullahın ikinci gətirdiyi, daha doğrusu dördüncü ədəb gətirdiyi ədəb isə odur ki, deyir ki: "Ən yaqna minəl qut bi mətəyəssər və in kana yəsirə." İnsan deyir, elm tələbəsi əlində olan, yəni evində olan az olsa belə az olan ruziyə deyir qənaətçilik etməlidir. Qənaət bəxşli etməlidir. Yəni israfdan çəkinməlidir. Eyni zamanda geyimində o qədər geyim ki, onu bədənini örtür, onun üçün kifayətdir. Və deyir ki, "Və fi bis-sabri alə diqil işi yənəlu sa'atəl ilm." İnsan deyir, elmin genişliyinə, yaşayışın darlığına səbr etməklə nail olar. Və qəlbini buna cəm edər. Və heç zaman xəyallara varmaz. Və bu arada sələf imamlarının sözlərini nəql edir. İmam Şafi rahimehullah deyərdi ki, bu elmi kimsə izzətlə, nəfsini izzətli tutaraq, ya mülklə əldə etmək tələb edərsə, heç zaman xeyir tapmaz. Amma bu elmi kim ki nəfsin zəlilliyi ilə, yaşayışın darlığı ilə, yəni kasıblıqla və alimlərə xidmət etməklə tələb edərsə, xeyir tapan o olar. Həmçinin İmam Şafi rahimehullahdan başqa bir nəqildə gəlir ki, İmam Şafi rahimehullah deyərdi ki, bu elm yalnız müflislərə aiddir. Yəni Allahın dinini yalnız müflislər öyrənə bilər, yəni kasıblar öyrənə bilər. Və sual verirlər ki, İmam Şafiyə, bəs yaxşı, öz ehtiyacını ödəyəcək qədər imkanı olanlar, deyir xeyr, öz ehtiyacını ödəyəcək qədər imkan onlar da öyrənə bilməz. Şək yoxdur ki, burada Şeyx Salih də gətirir ki, bunlar hamısı alimlərin bu məsələdə mübaliğə etməsindəndir ki, məqsəd burada nədir? İnsanın fikri, zikri dünya olmasın. Və bu mübaliğədir, mənanı bəyan etmək üçün mübaliğədir. Çünki mal deyir, insanı oğurlayan bir oğrudur. Yəni mal dövlət insanı oğurlayan bir oğrudur. Həmçinin İmam Malik rahimehullahdan nəql olur ki, İmam Malik deyərdi ki, kimsə bu elmə, yəni kimsə bu elmi istəyirsə, bu elmə nail olmaq üçün mütləq onun başına fəqirlik gəlməlidir. Yəni istədiyinə nail olmaq üçün onun üzərindən kasıblıq keçməlidir. Və eyni zamanda, bu zamanda elmi hər bir şeydən üstün tutmalıdır. İmam Əbu Hanifə rahimehullah deyərdi ki, insan fikri öyrənmək üçün fikrini cəm etməlidir. Eyni zamanda əlaqələrini, hansı ki ona lazım olmayan əlaqələri kəsməlidir və ehtiyacı olan qədər dünyadan götürməlidir. İmam Xatib el-Bağdadi rahimehullah zikr eləyir ki, elm tələbəsinə müstəhəbdir ki, elm tələb elədiyi müddətdə subay qalsın. Elm tələb elədiyi müddətdə subay qalsın ki, o onu ailə, zövcənin haqları ilə və övlad haqları ilə onu məşğul edib elmdən yayındırmasın. Və yaxud ruzi qazanmaq üçün çalışmaqla elmdən yayınmasın ki, elmini kamil şəkildə tamamlaya bilsin. Və Sufyan Əs-Səvri rahimehullah deyərdi ki, "Mən təzəvvəcə faqad rakibəl bəhr." Kim evlənərsə artıq gəmiyə minibdir. Fə in vulidə ləhu, əgər onun övladı olarsa, faqad kusirə bihi, artıq onun gəmisi sınmışdır. Və ümumiyyətlə, İbn Cəma rahimehullah deyir ki, ümumi olaraq belədir ki, evlənməyi ehtiyac yoxdursa ona, ehtiyac olmadığı sürədə evlənməyi tərk etmək elm tələbəsinə məsləhət görülür. Yaxud ona evlənməyə qadir deyilsə, yəni hər hansı bir tərəfdən, yəni onun evlənməyi tərk etməsi daha məsləhətlidir. Xüsusən ki, o insanın, o tələbənin ki, bütün qazancı mayası fikrini cəm etmək, qəlbini bir yerə toplamaq və fikrini elmə sərf etməkdir. Və bu əsərlər həqiqətən çox qiymətli əsərlərdir ki, yəni insan bu əsərlərlə
elmin dəyərini başa düşür ki, sələflər elmə necə dəyər verərdilər. Amma burada bir məsələnə Şeyx Salih Hafizahullah xüsusi qeyd edilir. O da evlənmək məsələsi. Yəni, evlənmək məsələsi biz bilirik ki, şəriyyətimizin əmr elədiyi hökmlərdəndir. Yəni, amma burada gətirir ki, Şeyx Salih Hafizahullah da gətirir ki, sadəcə olaraq elm tələb elədiyi müddətdə, yəni kimsə elm evlənməyi tərk etməyi alimlərdən demir ki, evlənməyi tərk et. Sadəcə evlənməyi gecikdirmək məsələsi var ki, əgər insanın özünə sahib ola bilərsə, şəhvətinə sahib olursa və ona ehtiyacı yoxdursa, evlənməyi elm tələb etdiyi müddətdə gecikdirməsi məsləhətdir. Amma ona ehtiyacı varsa, şək yoxdur ki, deyir, o evlənməlidir. Və Sufyan-ı Səvr Rahimullahın sözünü də gətirir ki, yəni kim evlənərsə artıq gəmiyə minib, yəni bu deyir artıq onun təhlükə üzərində olduğunu göstərir ki, artıq elmdən uzaqlaşma təhlükəsi var. Əgər övladı olarsa artıq bəla daha da böyüyür, belə ki, o onun qəlbinin, yəni övlad gələrsə insanın qəlbi daha da bağlanır. Məsələn, insanın qəlbi boşdur. Yəni qəlbinin hamısını elmə sərf edib. Evləndiyi zaman artıq onun bir payını artıq ailə sevgisini, zövcəsinin sevgisinə sərf edir. Övlad olanda bir hissəsi də övlad sevgisinə sərf olunur. Yəni artıq fikri daha da dağılır. Yəni bu məqsəd də budur ki, insan əgər ehtiyacı yoxsa, ehtiyacı olmadığı sürədə onu evlənməyi gecikdirməsi, elm tələb elədiyi müddətdə gecikdirməsi məsləhətdir. Və bununla da Şeyx Rahimullah ikinci, yəni daha doğrusu dördüncü qaydanı, dördüncü ədəb qaydasını zikr elədi. Allah təala istəyirəm ki, bizi eşidib faydalanlardan eləsin, eşidib yaxşına tabi olanlardan eləsin. Subhanak Allahumma bihamdik, əşhədu ən la ilahə illə əntə, əstəğfiruka və ətubu ilik. قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين.